təqdim olunan proqramlar yalnız biznesə və legal əmək bazarının iştirakçılarının hansısa formada müdafiəsi xarakteri daşıyır. İşsizlik müavinəti, sosial yardım kimi sosial müdafiə mexanizmlərinin əhatə dairəsinin daha da genişləndirilməsi şərtdir. Bu proqramlar qeyri-legal əmək bazarı iştirakçılarına uyğun deyil. Sfera Az, redaktor Az istinadla xəbər verir ki, bu sözləri açıqlamasında iqtisadçı ekspert Rəşad Həsənov deyib. O bildirib ki, bu yardımlardan faydalanmaq üçün faktiki olaraq qanuni əmək bazarının iştirakçısı olmaq, əmək müqaviləsinə sahib olmaq kimi şərtlər var. Görünən odur ki, indiki şəraitdə vətəndaşa birbaşa güzəştlər nəzərdə tutulmayıb. Elektrik enerjisinin təhsilatı ilə bağlı olan məsələdə bir abunəçi üçün 1 kilovat saat elektrik enerjisinin aylıq limitinin artırılması aşağı qiymətə istehlaka şərait yaradıb. Bu da təxminən bir ailəyə 4 manat aylıq güzəşt deməkdir. Kommunal xidmətlər üzrə kiçik güzəşdir. İqtisadçı ekspert həmçinin qeyd edib ki, bütün kommunal xidmətlərdən ödəniş haqlarından onların karantin dövrünə azad edilməsi həmin ailələrin sabit xərclərinin müəyyən qədər azalmasına və beləliklə də bu ailələrin maddi vəziyyətinin nisbətən sabit saxlanmasına, eyni zamanda həmin insanların karantin şərtlərinə əməl etməsinə müsbət təsir göstərə bilər.